Bir dəfə toydayam. Ofisiant gəldi, çağırdı ki, zar orada bir nənə oturub səni çağırır. Ağ bir çək bir ana oturub. Yanında da bəylər oturub. Cavan uşaqlar, onlar 30 yaşı, 20 yaşı, hı -hı. 40 yaşında. Sən demə ailə ilə oturublar. Oğlu da vəzifəli bir adamdı. Nənə gəldi, nənənin böyrünə, nənə qucaqladı, öpdü məni. Oğluna dedi, şeylə. Mən də bax, bu necə, bax, bu kostüm necədir, elə geymişim. Heç yerdə cib yoxdur. Qardaş çıxartdı, o vaxt yüzlüyüm, şah vaxt çıxardı, bura atır, tapıltıyla yerə tökülür. Lap batır, tökülür. Nənə deyir, ay, ay, falan kəs, tökülür yerə deyir. Dayan, ha bax, ora açılacaq, hara ora pul dolacaq, ona qədər tökülür. Töktü, töktü, pul, ofisiantlar şeylər, sonra gətirilər, yığdılar, verirlər, o heç. Allahla danışım. Qardaş, nə qədər rəyin istəyir? Valla, de, de mənə. Reklamda deyərsən. Sən yeganə ansambldır, rəhbərdir. Heç bir kanalda ansambla pul verilmir. Zarda nə qədər pul alıb danışdım. Bəli, yeganə Nə tər pul pərəst döysən? Bəs nə tər pul sevən döysən? Sən pul ala bilirsən, yaxşı. Biz pul sənə pul lazımdır.